Zaffer Ordu'nun buna layık olmadığını hamı bilir. Bu şəraitdə təşkilat maaşda xidmət eləmək heç də düzgün deyil. Kanalımıza müraciət edən Laçın rayonundan xidmət edən hərbi qulluqçumuz bildirir ki, uzun müddətdir burada çətin şəraitdə xidmət göstərməsinə baxmayaraq, onların maaşını 50% yarıya indiriblər. Hərbçimiz əlavə edir ki, onlar qar, yağış və çovğun demədən daim vətənin keşiyində durur və onu qoruyurlar. Bunun qarşılığında isə onların maaşlarının yarıya indirilməsinə doğru hesab etmirlər. Hərbçimiz kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və Müdafiə Naziri Zakir Qarolova müraciət edir və bu məsələnin diqqətə alınmasını xahiş edir. Hal-hazırda 20 yanvar 2021-ci il tarixdən Laçın şəhərində qulluq elədiyimiz halda bizim maaşımızı təşkilata salıblar. Həmişə sizin dediyiniz kimi Müzəffər Ordunun buna layiq olmadığını hamı bilir. Bu şəraitdə təşkilat maaşda xidmət eləmək heç də düzgün deyil. Biz bu qərara gəlmişik ki, Cənab Prezidentə, Ali Başkomandana, Müdafiə Nazirliyinə birbaşa bu çəkilişi göndərək, sizdən artıq dərəcədə xahiş edirik ki, Cənab Prezident, bizim layiq olduğumuz yeri siz həmişə göstərmişsiniz Müzəffər Ordunun. İndi yenidən, siz yenə də bu qərara özünüz rəy bildirəsiniz. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.